kanalda olanlar ve eləşib bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Erməni hərbçilərinə mövqeləri təslim etmək əmrini hansı lider verib? Paşinyandan şok açıqlama bugün çox maraqlı bir məlumat yayılıb. Avropartiyer demək Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin niyə imzalanmaması ilə bağlı olduqca maraqlı məqala dərc edib. Bu məqalanı Avropada yaşayan jurnalist Elbəyi Həsənli təqdim edib. O bildirib ki, nəşr bu suala kifayət qədər dəqiq cavab verməyə çalışıb. Sayt yazır ki, Dıx kəndində baş verən hücum zamanı Ermənistan ilk dəfə olaraq İran dronlarından Azərbaycana qarşı istifadə edib. Rusiyanın Ukraynada istifadə etdiyi İran istehsalı olan dronlar bu dəfə Cənubi Qafqazdakı münaqişə zonasında ortaya çıxıb. Ən maraqlısı odur ki, son qarşı durmaya görə Nikol Paşinyan Ermənistan Silahlı Qüvvələrinin rəhbərliyində olan özbaşınalığı xəyanət kimi dəyərləndirib. Məqalada bildirilir ki, Nikol Paşinyan döyüş əməliyyatları zamanı yüksək rütbəli erməni hərflərinin mövqeləri təsdiq etməklə bağlı əmr verdiyini, saxlaşma yaratdığını bildirib. Bu adamlar agentdirmi? İddia etmirəm. Amma analitik nəticə çıxarıram. Yəni, yüksək rütbəli zabitlər yuxarıdan göstəriş almalıydılar. Amma mən belə bir əmr verməmişəm. Deməli, onlara əmri başqa bir lider verib. Dırnaq içərisində lider verib. İzləyicilər, çox maraqlı mövzudur. Diqqətlə qulaq alsın. Başa düşmədiyiniz nə varsa soruşun. Qərbə bağlı media mərkəzi yazır ki, bu sözlər erməni dövləti üçün pis əlamətdir. Ölkə başçısı Paşinyan belə analitik nəticələr çıxarmaqla məşğul olmamalıdır. Bu nə deməkdir? Mən iddia etmirəm, amma analitik nəticə çıxarıram. Əgər dövlət başçısı ordunun ona tabi olmadığı qənaətinə gəlirsə, bu, həmin komandirlərin fəaliyyətini dayandırılmasına gətirib çıxarmalıdır. Çünki dövlət öz ərazisində başqasına tabi olan orduya dözə bilməz. Nikol Paşinyan faktiki olaraq Ermənistanın suverenliyini itirməsindən danışır. Analitik məqalənin müəllifi James Wilson daha sonra birbaşa mətləbə keçir. Yazır ki, İsrail prezidenti və Nobel sülh mükafatı laureatı Shimon Peres İsrailin Misir və Yordaniya ilə sülh sazişi imzalaması, lakin Fələstin və Livanla sülh sazişi əldə edə bilməməsindən danışarkən bunun səbəbini belə izah edib. Misir və Yordaniyanın bir hökuməti, bir ordusu və bir təhlükəsiz sistemi var. Onlarla danışıq aparıb razıqa gələ bilərsin, lakin Livanda və Fələstində komanda birliyi yoxdur. Terror təşkilatları sponsorlarına başqa heç kimə tabi olmurlar. Livanın Hizbullahı, Fələstinin İslam-ı Cihad və Həmasın silahlı qrupları yalnız İrandan gələn əmrlərə itaat edir. İndi Ermənistan öz təhlükəsinin İranın təhlükəsi olduğunu bəyan etməklə həmin kluba qoşulur. Elbəy Həsənli qeyd edib ki, bu son dərəcə ciddi ittihamdır. Bir mənalı şəkildə deyilir ki, Ermənistan öz suverenliyini itirir. Ordu Paşinyanın yox, Rusiyadan gələn əmrləri icra edir. İran terrorçu təşkilatı idarə etdiyi kimi Ermənistanı da idarə edir. Ermənistan dövləti İran tərəfindən terrorçu təşkilatların təmsil olunduğu kluba daxil edilib. Çox maraqlı mövzu da izləyəcək, çox xahiş edirəm, bəyənin, paylaşın. Çox maraqlı analitik bir yazıdır.